Salam, hörmətli tamaşaçılar, mədəniyyət xəbərlərini təqdim edirik. Studiyada Ayşən Bəşirovadır. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Belçika'da Qəlbim Qarabağdadır adlı sərgi və konsert təşkil olundu. Cənnətim Qarabağ adlı layihənin növbəti rubrikası SSR xalq artisti Mehdi Məmmədova həsr olundu. Amerika dəhşət La Casa de Papel, yəni Kağız Ev serialının çəkilişlərinə başlanıldı. Yeni mövsümdə hadisələr İspanya və Fransada cəryan edəcək. İndi isə ətraflı. Azərbaycanın Belçika Krallığındakı səfirliyində Artkansal Azərbaycan Təşkilatının və səfirliyin birgə əməkdaşlığı ilə Qəlbim Qarabağdadır adlı sərgi və konsert proqramı təşkil edilib. Ölkəmizin Belçika Krallığındakı səfiri Vagif Sadıqov tədbirdə çıxış edərək sərginin iki mühüm hadisəyə həsr olunduğunu diqqətə çatdırıb. Səfir qonaqlara bu il 270 illik yubiley qeyd olunan və Azərbaycan mədəniyyətinin beşiyi sayılan Şuşa şəhərinin vacib tarixi şəhər olmasından danışıb. Sonra tədbir iştirakçılarına Qəlbim Qarabağdadır adlı sərgi çərçivəsində 8-15 yaşlı uşaqların Şuşa şəhəri və Qarabağla bağlı 19 rəsim əsəri təqdim edilib. Beynəlxalq Türk Mədəniyyəti Təşkilatı tərəfindən Türkiyənin Bursa vilayətinin İznik rayonunda keçirilən 4-cü Dünya Köçəri oyunlarının təşkil olunduğu idman kəndində təbliğat çadırı qurulub. Bu çadırda Azərbaycan mədəniyyətinin ən geniş hissələrindən birini təşkil edən əl işləri nümayiş olunur. Xalçaçı Nazilə Əbilova və dəri üzrə rəngkar Pərvanə Eyyubova zərif və nəfis əl işləri ilə Azərbaycan sevər ziyarətçilərin qarşısına çıxırlar. Qeyd edək ki, oktyabrın 2-sində təntənəli bağlanış mərasimi ilə başa çatacaq bu oyunlar 4 gün ərzində 102 ölkədən 3000-dən çox idmançı çempionluq uğrunda mübarizə aparacaq. Bu müddət ərzində idman kəndindəki mədəniyyət çadırları da fəaliyyət göstərəcək. Ölkə səviyyəsində uğurla həyata keçirilən gənclər siyasəti beynəlxalq əlaqələrin genişlənməsində xüsusi əhəmiyyətə malikdir. Bunun üçün mütəmadi olaraq xüsusi layihələr təşkil olunur. Belə layihələrdən biri də ənənəvi olaraq hər il keçirilən Kainat Gənclik Mərkəzinin təşkil etdiyi Beynəlxalq Uşaq Muğam Festivalı İslam Dünyası Gənc Klassik Musiqi İfaçılarının beynəlxalq müsabiqəsidir. Bakı Musiqi Akademiyasında festivalın yekun mərhələsi baş tutub. Daha ətraflı əməkdaşımız Zeynəb Hüseynovanın süjetində. Kainat Gənclik Mərkəzi tərəfindən təşkil olunan İslam Dünyası Gənclik Klasik Musiqi İfaçılarının beynəlxalq müsabiqəsi ilk dəfə 2012-ci ildə keçirilib. İllərdir bu ənənəni davam etdirən mərkəzin əsas məqsədi ölkələr arası mədəni əlaqələrin inkişafına təsir etməkdir. Bu il keçirilən müsabiqədə 100-dən artıq iştirakçı ərizəsi daxil olsa da, onlardan 80-ə yaxın istedadlı gənc dinləmələrə vəsiqə qazandı. Kainat Gənclik Mərkəzi Bakı Yüce Rəzbəbovun Bakı Musiqi Akademiyası birgə Gənclər İdman Nazirinin dəstəyi ilə 11-ci İslam Dünyası Klasik Musiqi İfaçılarının beynəlxalq müsabiqəsini təşkil edir. Müsabiqənin keçirilmə məqsədimiz adından da bəlli olduğu İslam Dünyası, yəni klasik musiqinin İslam dünyasında uğurla keçirilməsi və yenə bildirdiyimiz kimi Fikrət Əmirovun əsərlərini bizim musiqinə bütün dünyada tanıtmaqdır. Müsabiqədə İslam dünyasının fərqli ölkələrini təmsil edən çox istedadlı gənclər iştirak edirdi. Bu il Azərbaycan da daxil olmaqla Türkiyə, Başqırdıstan, İran, Türkmənistan, Özbəkistan, Qazaxıstan kimi müxtəlif ölkələrdən olan ifaçılar yarışmaya qatılmışdı. Bu üçüncü müsabiqəmdir mənim. Çox həm həyəcanlıydım bu müsabiqədə, həm də çox gurur duyuram ki, mən belə bir müsabiqədə iştirak elədim. Ankara'dan katılıyorum yarışmaya. Kainat Gençlik yarışmasına katıldığım için çok mutluyum bu ödülü aldığım için. Azerbaycan'la insanları tanıdım. Hepiniz çok iyisiniz, mükemmel insanlarsınız. Teşekkür ederim her şey için. Ben bu yarışta ikinci yer aldım. Ben bu konkursa gelende çok kişilerle tanıştım, o adamlarla tanıştım. Olar qatı mülayim. Mən çox Özbəkdən, Azərbaycanda olduğum üçün və burada qalib olduğum üçün. Yarışda hər ölkəni iki gənc və bir mütəxəssis təmsil edirdi.
Mütəxəssis qismində iştirak edənlər, həmçinin beynəlmiləl tərkibli münsiflər heyətinin üzvü də sayılırdı. Münsiflər heyətinin sədri isə Azərbaycan Respublikasının xalq artisti, Bakı Musiqi Akademiyasının prorektoru Yeganə Axundova idi. Biz müxtəlif ölkələrin ifaçılıq məktəbi ilə tanış oluruq və bizim münasibətlərimizin, gənc ifaçıların münasibətləri də genişlənir. Bu çox vacibdir. Ümumiyyətlə, müsabiqə inkişaf deməkdir. Mən çox şadım ki, bu il də çox uğurlu keçdi. Azərbaycan musiqisinin təbliğinə yönələn bu layihələr gənclərimizin səsinin mötəbər musiqi auditoriyaları və məşhur səhnələrdən gələcəyinə təkan verir. Zeynəb Hüseynova, Qəhrəman Məmmədov, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri. Azərbaycan Dövlət Teatr Muzeyinin Şuşa ili çərçivəsində həyata keçirdiyi Cənnətim Qarabağ adlı rubrika davam edir. Növbəti təqdimat Azərbaycan Teatrının görkəmli sənətkarlarından biri olan rejissor, aktyor və pedagog, SSRİ xalq artisti Mehdi Məmmədova həsr olub. Mehdi Məmmədov dedikdə bir çoxları onu rejissor kimi xatırlasa da, əslində o öz yaradıcılığına aktyor kimi başlayıb. Sevilən sənətkar müxtəlif illərdə bir sıra sənət ocaqlarının səhnələrində Cəfər Cabbarlının Almaz, Səməd Vurğunun Vaqif, Xanlar, Behdi Hüseyinin nizami obrazlarını böyük ustalıqla ifa edib. 1959-cu ildə onu bağışlamaq olarmı bədii filmində canlandırdığı Qaya Mürşüdov obrazı ilə tamaşaçıların sevgisini qazanan sənətkar 1963-cü ildə Alov tamaşasında yenidən müstəntiq obrazında səhnəyə çıxıb. Zəngin elmi təfəkkürə malik olan Mehdi Məmmədov ömrünün sonuna dək Azərbaycan Dövlət Teatr İnstitutunda aktyor və rejissor sənətindən dərs deyib. Qeyd edək ki, Mehdi Məmmədov Milli Teatr şünaslıq elminin inkişafında, resenziya janrının formalaşmasında özünə məxsus rol oynayıb. Paytaxtımızda keçirilən 4-cü milli kitab sərgisi davam edir. Əməkdaşımız Gülnaz Hacıyeva sərgi barədə bizə ətraflı məlumat verəcək. Salam Gülnaz, buyur, söz səndədir. Hər vaxtınız xeyir olsun, Ayşəm. Sizi və tamaşaçılarımızı salamlayırıq. Bəli, qeyd etdiyiniz kimi biz hazırda 4-cü milli kitab sərgisindəyik. Bakı İdman Sarayında təşkil olunan sərgidə bugün də qələbəlik müşahidə edilir. Baxmayaraq ki, bugün son gündür. 5 gün boyunca burada çox sayda alıcılar iştirak etdilər. Müxtəlif kitablardan, əl işlərindən tanış oldular, əldə etdilər. Hətta kitabları endirimli qiymətlərlə əldə etmək imkanları oldu. Və bu günlər boyunca nələr oldu və bugünün sonunda nələr müşahidə ediləcək? Daha doğrusu nələr gözlənilir, oxucular burada hansı tədbirlərdə iştirak etmə imkanları olacaq? Bununla bağlı istəyərdik biz Şahbaz Xudoğlundan müsahibə götürək, onun fikirlərini öyrənək. Buyurun Şahbaz bəy, sizə eşidirik. Salam. Yəni, gördüyünüz kimi bugün bizim son gündür. Artıq 5 gün geridə qaldı. Yəni, bu 5 gün necə gəlib getdi, heç xəbərimiz olmadı. Hər gün daha çox adam gəldi, hər gün daha zəngin tədbirlər planı hazırladıq. Yazıçılarla görüşlər, imza günləri, panellər, müxtəlif mövzular ətrafında. Yəni, xeyri çox maraqlı oldu. Mənə gəlir ki, bu mütləq, yəni biz bunu davam elətdirəcəyik. Bu 4-cü milli kitab sərgisi idi. Burada 100-ə qədər əl işləri ilə məşğul olan deməli, sənətkarlar, nəşriyyatlar və kitabçılar, kitab satanlar iştirak edirdilər. Və biz unudulmaz, yəni möcüzəli bir günləri yaşadıq bu kitab. Buranın xüsusi bir aurası var gördüyünüz kimi. Əsasən gələnlər gənclərdir. Hər zaman deyirlər ki, gənclər kitab oxumur. Amma gördüyünüz kimi daha çox gənclər gəlirlər, məktəblər gəlirlər. Bu dəfə digərlərindən fərqli olaraq dövlət adamları da gəldilər, məmurlar gəldilər və mən çox sevindim ki, təşkilat olaraq burada qatılanlar var idi. Məsələn, deyək ki, İqtisad Universitetinin rektoru gəldi, bütün tələbələr də gəldi. Pedagoji Universitetinin rektoru gəldi, tələbələrini görmədim. Amma Dillər Universitetinin tələbələri gəldi. Yəni, demək istəyirəm ki, adam elə gəlir ki, bu prosesi davam elətdirmək lazımdır, burada kəsmək lazım deyil. Amma kəsməyə məcburuq, bugün bizim son günümüzdür. Gələn hər kəsə təşəkkür edirəm kitaba verdiyiniz dəstək üçün. Sizə də bir televiziya deməli, olaraq sizə də öz təşəkkürümü bildirirəm.
Çox sağ olun Şahbaz bəy, minnətdarlıq. Qeyd edim ki, sərgi ənənəvi olaraq təşkil edilir və 4-cü dəfədir ki, artıq keçirilən Milli Kitab sərgisində müxtəlif dillərdə, Azərbaycan, Rus, İngiliz, Türk dillərində kitablar satıldı və həm müxtəlif janrlarda oxucular kitablar əldə edə bildilər burada və növbəti ildə də bu cür tədbirlərin keçirilməsi nəzərdə tutulub, sərginin keçirilməsində əsas məqsəd isə milli kitabçılığa, daha doğrusu kitabçılıq sahəsinə və nəşrlərə dəstək olmaqdır. Mənim çatdırmaq istədiyim informasiyalar bu qədər. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik Gülnaz. Ətraflı məlumat üçün xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Gülnaz Haycayeva idi. Davam edirik. Quba füsunkar təbiətinə görə ilin bütün fəsillərində turistlər üçün maraqlıdır. Paytaxta yaxınlığı da onu turistlər üçün daha cəlb edicidir. Ona görə də xüsusən həftə sonları rayon qonaqlı qaralı olur. Bura istirahətə gələnlərin bir çoxu isə kənd evlərində qalmağa üstünlük verənlərdir. Bu seçimin səbəbi nədir? Sıradakı süjetimizdən biləcəyik. Dağ havası, axar çay, ən əsası da sakitlik. Kənd evlərində qalmaq istəyən turistlər daha çox belə məkan axtarırlar. Bu cür yerlərə isə əsasən Quba xanalıq yolu istiqamətində rast gəlmək mümkündür. Təbiət və sakitlik öz yerində, amma turistlərin kənd evlərini seçmələrində bu yerlərin orqanik ərzaq məhsulları xüsusi rol oynayır. Səhər-səhər biz yuxudan durmamış, pəncərəni açanda burada Mahfizə xala var. Onun təndir, xərək çörəyinin iyi demək olar ki, bizi behuş eləyir. Elə olur ki, valla təndirin qırağında, yəni fətirin arasında qoyuruq, yeyirik. Bu bizim üçün bilirsiniz nə deməkdir. Çünki biz özümüz kənddə dünyaya gəlmişik, yəni uşaqlığımız kənddə keçib. Bu bizim üçün böyük bir, nə bilimi, bundan betər zövq alınası nə ola bilər ki həyatda. Axşam, məsəl üçün, deyirəm, inəkdən sağıb südü gətirib verirlər bizə. Həyətdən çolpanı gətirib, kəsib verirlər bizə, məsəl üçün də. Düzdür, yağzad biraz çətinliklə də əldə edirik, ancaq əldə edirik də belə o təbii yağları. O təbii kənd məhsullarına, gözəl bu havasına, həqiqətən də havası əvəz olunmazdır. Kənd turizmi yerli əhali üçün də yaxşı gəlir mənbəyidir. Turistlərin sayının çoxalması onların da qazancını artırır. Qiymətlər isə fərqlidir. Dağ kəndlərindəki fərdi evdə qalmaq istəyən turistlər bir sutqa üçün ən azı 40 manat ödəyirlər. Daha geniş və 2 mərtəbəli həyət evlərinin qiyməti isə 100 manatdan başlayır. Bura xidmət və ərzaqların da qiyməti əlavə olunur. 50 manatdan 60-a, 70-a, 40-a da evənə var. Ev şəraiti, kənd məhsullara görə yumurta alınır, süt alınır, qatıq alınır. Pendir qutabı, çoxsu pendir qutabı istəyir. Yay aylarında Qubada kirayə fərdi ev tapmaq müşküldür. Amma payız-qış ayında vəziyyət dəyişir. Hazırda kəndlərdə xeyli kirayə ev var. Odur ki, bir-iki günlükdə olsa gedin, istirahət edin. Havası əla, ərzağı təmiz. Xidmət də ürəyin istəyən kimi. Düşmən qarşısında inamla, mərdliklə, cəsurcasına vətənimizi qoruyan canı bahasına qoruyan igidlərimizdən biri də şəhid leytinant Ceyhun Niftəliyevdir. O haqq savaşımızda öndə gedən qəhrəmanlardan olub. Top komandiri kimi düşmənə Murov dağı istiqamətində qan udduran Ceyhun Niftəliyev və onun özü kimi qəhrəman əskərləri strateji yüksəkliklərimizin əldə olunmasında böyük xidmətlər göstəriblər. Şəhid Ceyhun Niftəliyevin atası Bahadur baba deyir ki, oğlu o qədər vətənpərvər idi ki, geriyə baxmadan, ölümü gözə alıb könüllü yollandı cəbhəyə. Vətən sevgisinin yaşı olmaz deyib, 29 sentyabrda da şəhidlik zirvəsinə yüksəldi. Şəhidləri Allah hamısına rəhmət eləsin. Heç kim qanı yerdə qalmayıb. Birliklə, Azərbaycan millətini hamısı birlik yaradıb, qalan torpaqlarımızın hamısını geri qatılacaq.
Ceyhun o məqsədlə həmişə yaşayırdı. Vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün vətən uğrunda, döyüşdə fərqlənməyə görə, Kəlbəcərin azad olunmasına görə medalları və düşmənin canlı qüvvəsinin məhv edilməsində rəşadət göstərdiyinə görə rəşadət ordeni ilə təltif edilib. Deyirlər, oğul dayıya oxşuyur. Elə Orxan Məmmədov da dayısının cızdığı vətən cığırı ilə gedir. Dayısının şəhadət xəbərini də elə müharibədə olanda alıb. Dayımın müharibədə iştirakından xəbərçisi olmuşam. Onun şəhid olması xəbərində mən müharibədə olanda almışam. Kəlbəcərin azad olunmasına görə gedən döyüşlərdə qəhrəmancasına döyüşüb, qəhrəmancasına şəhid olub. O bir artilleryist olaraq öz əsgərlərinə, öz manqasına, öz tağımına son canını, qanını əsirgəmədən, öz döyüş yoldaşlarından bu vətən müharibəsində şanlı bir tarix yazıblar. Əziz qardaşımız, igidimiz, şəhidimiz, gözün arxada qalmasın, özün kimi vətənpərvər, vətənə layiq böyütdüyün iki övladın bugün Azərbaycan xalqına əmanətdir. Xalid Qurbanlı, Fuad Quliyev, Ayşən Cümşudova, Mədəniyyət Xəbərləri. Allah rəhmət eləsin. Buraxılışımız davam edir, xarici xəbərlərə nəzər salıq. İspaniyada La Casa de Papel, yəni Kağız Ev serialının çəkilişlərinə başlanılıb, artıq layihənin adı da bəllidir, Berlin. Serial əbəs yerə belə adlandırılmıyor, çünki ekrançı Pedro Alonso'nun canlandırdığı Berlin obrazının hekayəsinə bəhs edəcək. Serialın rejissoru Albert Pinto, David Barocco və Geoffrey Kofferdir. Çəkilişlər İspaniya və Fransada aparılacaq. Amerika Dəhşət Hekayəsi serialının növbəti mövsüm premyerasının tarixi açıqlanıb. FX televiziyası məşhur antologiyanın növbəti 11-ci mövsümünün premyera tarixinin oktyabrın 19-unda olacağını bildirib. Bu mövsüm, belə hörmətli tamaşaçılar, mədəniyyət aləmində baş verən ən son yeniliklərlə tanış oldunuz. Bizi izləməyə davam edin. Sağ olun, salamat qalın.